Salam əziz müəllimlər. Bu gün sizinlə birlikdə Google Form istifadə edərək necə quiz yaratmaq olar, buna baxacağıq. Təbii ki, quiz yaratmaq üçün müxtəlif platformalar var, lakin Google Form da bunlar arasında diqqətə layiq olan biridir. Ona görə düşündüm ki, bir müəllimin Google Form-da quiz yarada bilməsi yetərincə əhəmiyyətli bir işdir. Bərilə biləcək ço sözü çox uzatmadan gəlin hər hansı bir brauzer açaq. Məzrətan mən Google Chrome Chrome brauzerini istifadə edirəm və həmin brauzerə sadəcə olaraq yazaq ki Google Forms. Google Forms yazıb axtardığınız zaman Google-un formu sizə birinci olaraq görünür. Baxın burada fikir verin google.com/forms/about. Quiz-dən daxil olursuz Google Forma. Bu pəncərədə sizə iki cür giriş qarşılayır. Biri fərdi girişdir, digəri isə biznes girişidir. Burdan fərdi girişdən daxil olursuz Google Forma. Əgər sizin işlədiyiniz hər hansı bir quizlər varsa, həmin quizlər burada ə, sıralanır. Bunu həm sıralaya bilərsiniz, həm də qarşıdakı bu işarədən istifadə edərək onları kvadratlar şəklində də yerləşdirə bilərsiniz. Yəni bu artıq sizin öz seçiminiz olur. Sonra hər bir quizin qarşısında üç nöqtə var. Həmin üç nöqtədən quizin adını dəyiştirə, onu silə, yəni uzaqlaşdıra və ya onu yeni bir tab içərisində açıla bilərsiz. Bundan başqa, quizlərinizi papkalara toplamaq imkanı da sizə Google tərəfindən verilir. Daha sonra yeni quiz yaratmaq üçün yuxarıdakı plus işarəsindən istifadə edəcək və ya hər hansı bir qəlib üzərində işləmək istəyirsinizsə, bu zaman Google-un sizə təklif etdiyi Müxtəlif hazır qəliblərdən birini götürüb onun üzərində işinizi davam etdirməyə bilərsiz. Məsələn mən 0-dan yeni bir form yaradacam. Ona görə plus işarəsini vururam. Plus işarəsinə vurduğum zaman formun adı görünür burada untitled form, yəni adsız form. Formun adını məsələn quiz olaraq elə işarələyirəm. Bu adı burdan yazıram. Aşağısı isə müəllif olaraq öz adımı yazmağı məsləhət bildim. Ay, sorry, sorry, sorry. Burada bir balaca problem çıxır. Vəli Əliyev. Bu şəkildə öz adımı da bura yazdım. İndi bir şeye diqqət yetirməyinizi istəyirəm. Yuxarıda formun adı hələ də untitled formundur, yəni ağtsız form. Bu adı dəyişirib quiz qoymaq üçün və ya sizin yeni qoyduğunuz adı ora yerləşdirmək üçün ora sadəcə toxunursunuz. Ora toxunduğunuz zaman burdakı ad Google tərəfindən ora da adaptasiya edilir. İndi isə gəlin yeni sualların əlavə edilməsi ilə tanış olaq. Google sizə bir çox sual tipləri verir. Sual tiplərini əlavə etmək üçün sadəcə kənardakı plus işarəsinə toxunmağınız kifayətdir. Hər plus işarəsinə toxunduqca sizə yeni bir sual üçün blok açılır. Sual üçün açılmış blokları hərəkət elətdirə bilərsiniz. Yuxarı hissəsindəki altı nöqtədən tutub onları yuxarı, aşağı hərəkət etdirmək, bir-birinin aşağısına və ya üstünə çəkmək mümkündür. İndi isə gəlin burada sual bölməsində sualımızı yazaq. Google sizə sual yazmaq üçün daha doğrusu sual tərtib etmək üçün müxtəlif seçimlər verir. Bu seçimlər qarşı tərəfdə əks olunmuş bokslar şəklində özünü göstərir. Bu boksun çərçivəsində siz müxtəlif sual tiplərini görə bilərsiniz. Gəlin onlarla bir-bir tanış olaq. İlk gördüyünüz short answer, yani qısa cavab tələb edən sualdır. İkinci gördüyünüz paraqraf, yani hər hansı bir uzun izahı olan suallar üçündür. Üçüncü gördüyünüz multiple choice, yani çox seçimli suallar üçündür. Növbəti gördüyünüz Yenə çox seçimlidir. Bunla bunun fərqi ondan ibarətdir ki, yuxarıdakı çox seçimlidə yalnız bir gün bir düzgün cavab olur, aşağısında aşağıdakında isə bir neçə düzgün cavab yer ala bilər. Bir də burada drop down tipində olan suallar var. Drop down nədir? Əslində bunun özü bir drop down sualdır və ya drop down təklifidir, belə deyək. Burada balaca bir bənd olur, onu açdığınız zaman isə içindən müxtəlif variantlar çıxır. Buna biz drop down deyirik. Bu şəkildə burada da yer alır o. Aşağı hissədə fayl yükləmək üçün təklif var. Əgər şagird nəyinsə həllini sizə göndərəcəksə, bu zaman fayl yüklə bəndindən istifadə edə bilərsiniz və bundan istifadə etməyə məsləhət görmürəm, çünki sizin drive üzərindəki yaddaşınız çox qısa zamanda dola bilər. Ona görə bunu istifadə etməmək məsləhətdir. Və sonra multiple choice grid var, bir də multiple choice checkbox variantında var. İndi isə bu checkbox griddən multiple choice gridin fərqini anlamağa çalışacağıq. Bunu anlamaq üçün mən başqa bir quizdən bura 2 sual dəvət eləyəcəm. Bunu necə edirəm? Bunu eləmək üçün burada ikinci var, import questions. Import questions vurduğunuz zaman hər hansı bir quiz açılır. Müxtəlif quizlər olur bu sıralamada. Onlardan birini seçirsiniz. Həmin quizin içərisindəki suallar burada gördüyünüz kimi gəldi, yerləşdi bura. İndi mən bu suallardan birini seçmək istəyirəm. Məsələn, Buradan təsəvvür eləyək ki, checkbox bax budur. Bu sual tipini seçdim və import question dedim. Nə fikr verirsinizmi? Bu sual tipim gəldi, bura yerləşdi. Eyni qayda ilə mən yenə də həmin e, sual olan quiz-i seçib oradan başqa bir sualı da bu quizə çağıra bilərəm. Məsələn, gəlin bir neçəsini çağıraq. E, sonra burada checkbox var gələn checkboxu çağıraq. Sonra bunu da çağıraq tax ki yox, bunda hamısı gəldi. Bölməni çağırsanız, təbii ki, bölmənin içindəki hamısı gəlir. Məsələn, mən bölməni çağırdım, bölmənin içindəki bütün sualları götürdüm. Import questions dedim və bölmənin içindəki bütün sualları artıq yeni quizimin içinə əlavə elədim. Bu çox gücləndir bir imkandır. Niyə təsəvvür eləyin ki, siz gündəlik mövzular üzrə quizlər yığırsınız. Bir gün summative vaxtı gəlir və siz sadəcə bu hissəni açırsınız və müxtəlif mövzulardan xoşunuza gələn sualları birləşdirib quizinizi, diaqnostikinizi və ya summativeinizi bu şəkildə hazırlayırsınız. Ona görə Bu imkan mənim çox xoşuma gələn imkanlardan biridir. İndi isə gəlin burada bəzi məqamlarla tanış olaq. Məsələn bu sual tipini biraz daha dərinlən nəzərdən keçirək. Bu sual tipi hansı idi? Multiple choice grid dediyimiz sual tipi idi. Bu sual tipi necə işləyir? Baxın bura fikir verin. Hər bir sütuna Dardorsə hər bir sətirə sütunun bir elementi uyğun gələ bilər. Məsələn, birinci qrup elementlərinə, nə deyirsiz, ikinci qrup elementlərinə nə deyirsiz? Burada bu şəkildə uyğunlaşır. Amma əgər mən bu sualın tipini dəyişdirib, baxın, tipi ilə oynayıram. Tipini dəyişdirib checkbox grid qoyduğum zaman bu zaman vəziyyət dəyişir. Bu zaman artıq hər bir sətirə sütunun bir neçə elementi uyğun gələ bilər. Yəni birinci qrupa tutaq ki, həm qələvi metallar, cavabda seçəcəyiniz on, təbii ki mən biraz tələsdim. 1-ci qrupa həm qələvi metallar, həm qələvi torpaq metallar, həm halogenlər, üçünü və ya dördünün hamısını da deyə bilərsiz. Bu iki sual tipinin fərqi bundan ibarətdir. Bundan sonra bir də sizə lazımdır bölmə başlığı və bölmə əlavə edə bilmək. Bölmə nə üçün lazımdır? Təsəvvür eləyin ki, sizin Şagirdə təqdim etmək üçün müəyyən bir bölməyə ehtiyacınız var. Məsələn, bu bölmə, bura daxil gəlirəm bu hissəyə. Burada sadəcə olaraq bir başlıq əlavə eləyirəm. Bu başlıqə də bir bölmə əlavə eləyirəm. Və bu başlığı götürüb sürüşdürürəm, gətirib qoyuram bu bölmənin içərisinə. Buraya da yazıram ki, tutaq ki, giriş. Və girişdə şagirddən nə istəyirsiniz? İdentifikasiya. Düzdürmü? Bəli. Şagirddən hər hansı bir identifikasiya istəyirsiniz, o, altdan qeyd edilirsiz ki, özünüzü təqdim edin və şagird başlayar burada sizin üçün özünün adının qısa cavabla və ya bunu təşəkkür kopyalaya bilərsiz, bu da yaxşı bir imkandır. Soyadını sizə təqdim edir. Fikir verin, burada question yerinə yazdım ad, iki nöqtə qoyduq. Aşağıda isə yazdıq soyad. Burda da yenə də 2 nöqtə qoyduq. Şagird sizə adını və soyadını təqdim edir. Bunları tələb olunan eləyə bilərsiz. Əgər bu tələb olunan işarəsini aktivləşdirsəniz, şagird adını və soyadını verməmiş, digər bölməyə keçə bilmir. Fikir edin, burada mən yeni bir section, yəni bölmə yaratdım. Həmin bölmə bitdikdən sonra, yəni siz suallara keçirsizsə, suallara keçməzdən əvvəl də yeni bir bölmə ata bilərsiniz. Məsələn, həmin bölmənin də adını qoyaq ki, suallar. Bu bölmələr e, suallar. Bu bölmələr şagirdin qarşısına necə çıxır? Bu da maraqlı ola bilər sizin üçün. Bu bölmələr şagirdin qarşısına belə çıxır ki, bunu siləy <coughs> istəyirsinizsə görə istəyə bilərikmi? Xeyr. Bu başlıq olduğu üçün bunu silməyə icazə vermir. Gəlin indi bunu görək çıxışda və bu bizə necə görünəcək. Ona görə bunun bir control C copy. İndi bunu mən sizə də göstərəcəm. İndi bunu bir çıxışda görək. Çıxışda görməyin 2 yolu var. Ya elə linki götürərsiz, ya da elə burada göz işarəsi var. O göz işarəsinə vurarsınız və baxarsınız görək quizimiz necə görünür. Fikir verin, mənim ad soyad üçün ayırdığım bölmə ayrıdır. Bu bölməni işləyəndən sonra yalnız şagird keçib sualları görə bilər. Məsələn, adıma nəsə yazmasam və ya soyadıma nəsə yazmasam, o məni növbəti bölməyə qoymur. Fikir verirsinizmi? Bu belə işləyir. Məsələn, burada nə isə yazıb sonra daha növbəti bölmələrə, daha növbəti bölmələrə keçib bu şəkildə quizi işləyə bilərsiz. Belə, bir fərqi də qeyd eləyək. Burada əsas başlıq və bölmə başlığı məsələsi var. Məsələn, burada quiz sözü əsas başlıqdır, giriş isə bölmə başlığıdır. Bu fərqi burada görürük. Fikir verirsinizmi? Əsas başlıq hər zaman yuxarıdadır. Amma bölmə başlığı bölməyə uyğun olaraq ola bilər və ya olmaya bilər. Bu da çox maraqlı bir haldır. Bunu da bağladıq. Leave deyək bu səhifəyə bir belə. İndi isə gəlin ə, başlayaq görək biz formumuzu ə, necə dizayn eləyə bilərik. Müəyyəm qədər suallar əlavə etdikdən sonra və bölmələri yerləşdirdikdən sonra gəlirik dizayna. Dizayn üçün burada rəngsiz deyə bilərsiniz. Bu işarəyə toxunursuz. Həmin işarənin altından ilk öncə bir örtük şəkli götürməliyik. Choose image deyirik. Burdan hər hansı bir örtük şəklini tapırıq, zövqümüzə uyğun olaraq seçirik və insert deyirik. Bu zaman nə baş verir? Həmin şəkil bizim quizimizin yuxarı tərəfinə, yəni başlıq bölməsinə düşür. Və sonra siz müəyyən rəng çalarlarını dəyişdirə bilərsiniz quizinizi uyğun bir formaya sala bilərsiz. Burada həm də sizə frontlarla, yəni ə hərflərlə də oynamaq üçün imkan verilir. Burdan müxtəlif hərif tiplərini seçib onlardan istifadə eləyə bilərsiniz. Bir şey qeyd edərək ki, bu hərif tipləri sualların özünü dəyişdirmir, sadəcə başlıqlarda dəyişikliyə səbəb olur. Yorucu bir Video çark ola bilər, çünki ıı, bu video çaqda yetərincə çox material var və mən məsləhət görərdim ki, parallel olaraq siz də müəyyən kuizlər hazırlayın. İndi isə davam eləyirik. Yuxarı hissədə gəlin kuizimizlə bağlı bəzi tənzimləmələri həyata keçirək. Burada çark işarəsi var. Çark işarəsinə vurduğumuz zaman İlk öncə bizdə General Settings-də collect email address-iya bir bənd çıxır. Bu bəndi aktivləşdirməməyinizi məsləhət görürəm. Çünki əgər bu bənd aktivdirsə, quiz şagirddən email istəyir. Yəni onun gmail ünvanını istəyir və şagirdlərin çoxunda bu gmail ünvanı olmur deyə onlar quiz-i işləyə bilmirlər. Bunu da qeyd eləyək. Limit one response bir cavaba limitlə. Bunu də eləməyin, çünki bunu elə səssizdən yenə dəyilmələr istəyəcək. Ona görə də bunu da məsləhət deyil. Edit after submit bunu da aktivləşdirməyin. Şagird e, testi qurtardıqdan sonra niyə onu redaktə etəlsin ki? Bu lazımlı bir funksiya deyil quizlərdə. Ondan sonra see summary charts and text response. Deməli, digər şagirdlərin verdiyi cavablara və ümumi statistiqiyə baxmaq imkanı verə bilərsiniz və ya verməyə bilərsiniz. Məsləhətim odur ki, verməyin bunu da. İndi isə ikinci bölməyə gələyik. Presentation Burda show progress bar bunu göstərin. Progress bar nədir? Məsələn, sizin əgər quiziniz bir neçə bölmədən ibarətdirsə, şagird işləyəndə bilir ki, məsələn, 5 bölmədən 3-ünü işləyib, hal-hazırda e, 2 bölmə hələ toxunulmamış qalıb. Shuffle question order bu da yaxşı bir şeydir. Shuffle question order dediyiniz zaman şagird üçün e, sualların ardıcıllığı qarışır. Məsələn, iki şagird yan-yana oturub sual işləyirlərsə, birinin ekranında 2-ci sual görünəndə, obisinin ekranında 10-cu sual görünə bilər. Bucứ sualları qarışdıra bilər. Show link to submit another response. Bitirenden sonra diğer cevabı takdim eləmək için link göster. Bunu veri edə vermeye edə öz işinizdir. Bir de burada confirmation message var. Yani quiz bittikten sonra bir teklif eləyə bilərsiniz Mesela ben mən yazaram ki, Teşekkürler. Bir dəqiqə. Teşekkürler. Mesela ben teşekkür yazaram. Siz de her hansı bir nese yazabilirsiniz. Yani bittikten sonra ekrana bu yazı çıxsın. İndi isə keçək ən maraqlı və ən vacib hissəyə, quiz bölməsinə. Baxın, burada əgər bu sönlü olsa, make quiz var. Bu sönlü olsa, bu gördüyünüz bir quiz olmur. Bu bir form olur. Fikir verim, burada total points var, jəmbal 110. Əgər mən həmin bölməyə daxil olub quiz bölməsindən onu söndürsəm və save desəm, bu zaman həmin hissə gedir və bu olur bir form. Bu bir formadır. Yəni bunun hazır cavabları yoxdur. Əgər siz e, yenə həmin çarx işarəsinə daxil olub quiz bölməsinə keçib, orda make this a quiz, yani bunu bir quiz et desəniz, bu zaman bu artıq bir forum deyil, bu artıq bir quizdir. Formuladan fərqli olaraq quizin düzgün cavabları olur. Gəlin indi görək həmin cavabları necə yerləşdirək. İndi burada ilk öncə bizə deyir ki, e, nə zaman şagird görsün cavablarını. Burada iki bənd təklif olunur. Zabı təsdiqləyəndən dərhal sonra var və ya sonradan var. Bunların fərqi nədir? Birinci bənddə şagird bitirən kimi balını ekranda görür və testi bitirir tamamilə. İkincidə isə siz onunla müəyyən cavabları sonradan əllə yoxlamaq üçün qəbul edirsiniz. Xüsusilə əgər açıq suallar varsa, ikincini aktivləşdirməyiniz məsləhətdir. Və bu zaman şagird cavablarını e-mail ilə görür. Bu zamanda e-mailini sizə mütləq təqdim etməli. İndi isə bu aşağı hissədə respondent can see. Respondent nəyi görə bilər? Miss question, buraxılmış sualları, correct answers, düzgün cavabları, point values, balların dəyərlərini. Buların hamısını aktivləşdirib, bunların şagirdin görüb görməyəcəyini təsdiqləyə bilərsiniz. Mən save dedim və bu qədər. Quizim demək olar ki, hazırdır. İndi isə quizimi göndərmək istəyirəm. Amma bundan əvvəl düzgün cavablar sıçılmalıdır. Düzgün cavabları seçmək üçün hər hansı bir sualın üzərinə gəlirsiniz. Sualı vurduğunuz zaman aşağıda answer key deyə bir bölmə açılır. Burada answer key bölməsindən toxunursunuz. Bu zaman sistem sizdən düzgün cavabları göstərməyinizi istəyir. Tutaq ki, mən bunları indi bilmirəm, oxumadım heç sualı. Düzgün cavab kimi göstərirəm və bal olaraq da bu suala 10 bal verirəm. Və burada feedback verə bilərsiniz. Baxın, burada yazır ki, incorrect answer, yəni səhv cavablarda və ya correct answer, ya yəni, da düz cavablarda. Məsələn, incorrect answerdə mən yaza bilərəm ki, təəssüf edirik. Belə bir şey. Və ya correct answerdə də yaza bilərik ki, təbriklər. Oy, qoymamışam ora. Təbrikләр. Bu şəkildə şagirdin cavabına münasibət bildirə bilərsiz. Bunu hər sualda da eləmək mümkündür, amma biraz vaxt aparan işdir. Bu şəkildə hamısını bitirdikdən sonra quiz artıq qaydasına düşdü və yerinə yetirildi. İndi isə gəlin bu quizimizi burdan çıxarmaq variantlarına baxaq. Quizi burdan çıxarmaq üçün sizə send təklif olunur, yəni göndər. Sendin daxilində bilinse göndərmə variantları var. Birincisi e-mail vasitəsilə göndərməkdir, ikincisi link vasitəsilə göndərməkdir və ya link alıb paylaşmaqdır. Üçüncüsü isə e, onu harasa embed etməkdir. Təbii ki, burada soruşa bilərsiniz ki, embed nədir? Embed odur ki, Əgər sizin hər hansı bir saytınız və bloqunuz varsa, istəyirsinizsə ki, şagird həmin bloqun və ya saytın içindən birbaşa formu işləsin, yəni oradan çıxmasın. Bu zaman sizə lazım olan bu embeddir. Embed haqqında yəqin ki, blok təlimində ətraflı məlumat veriləcək, çünki o bloqun mövzusudur, buranın mövzusu deyil. İndi isə davam edərək e-mail ilə göndərmək bəndinin aşağısında maraqlı bir bənd var. Add collaborator. Collaborator nədir? Collaborator əməkdaşdır. Desərilin ki, siz 2, 3 və ya 4 müəllim eyni quizin üzərində işləyirsiniz. Ümumi bir məktəb üçün summative yığırsınız. Məsəl üçün, bu zaman həmsəhdaşlar dəvət eləyir bir nəfər, burdan kimlərinsə e-maillərini daxil edir, bax ki, məsələn, müəyyən bir e-maillər daxil edir və burada ona status seçir. Burada adətən status deməli editor olur və burada mesaj olaraq xahişinizi yaza bilərsiniz. Zəhmət olmasa falan tarixdə olan quiz üçün mənə kömək eləyin və s. və s. Bunları yazandan sonra da send dediyiniz zaman həmin adam bu quizə daxil olub burada ə, deməli müəyyən dəyişikliklər eləyə bilər. Burada isə bənzər əlavə təkliflər var. Bunlarla tanış olaq. Share with people settings. In the editors can change permissions and share Demeli 7 tırlar icazeleri değiştire ve tezden paylaşabilir. Eğer bunu vursaz 7 tırlar özelde de bura başka 7 tırlar elave edilir veya elave edilmir. Viewer and e, commenters can see option to download, print and copy. Demeli onlar bunu yükleyebilirler, çap veya kopyasını çıkarabilirler. Bunlara icazı verip vermemek de tabi ki sizlerinizde olan bir şeylerdir. Ve bundan sonra sənt dia bilərdim. Bəli. Buna da e, bağlayacaq. İndi biz bunu bağladıq. Bəli. Bu şəkildə də quizimizi hazırladıq. İndi ikinci göndərmə yolu ilə tanış oluruq. İkinci göndərmə yolumuz linkdir. Link vurduğumuz zaman bizə uzun bir link təklif olunur. Sonra aşağıdan shorten URL dediyiniz zaman həmin linki sizin üçün qısaldır və onu qısa bir linkə çevirir ki, siz onu hara-sə göndərə biləsiniz. Bu da üzərində. Ondan sonra onun qarşısında embed var. Embed demədim ki, blok təlimində embed-lə tanış olacaqsınız. Bitirdik. Məsələn, gəlin indi axırıncı olaraq bunu götürək və hardasa paylaşaq və görək bu necə görünür. Copy dedik. Gəldik təsəvvür eləyin ki, şagirdlərin WhatsApp qrupudur və ya haradırsa linki yapışdırdıq və enter vurduq. Bu şəkildə quiz, next dedik. Burda mənim identifikatorlarımı istədi tələb olunurdu deyək ikisini də yazdım. Next dedik. Bu şəkildə suallar verdi mənə. İşlətdim. Next dedik. Burada yenə də suallar verdi. Next dedik və sairə-vesaire bunları bu şəkildə şagird də işləyir. Bunun gözəlliyi ondur ki, həm mobildən, həm də kompüterdən ən cəhətdən rahat açılır və istifadə edə bilərsiniz. Hətta mobildə bunun cavablarını görmək üçün xüsusi bir e, proqram da, yəni application da mövcuddur. Cavabların verilmə tiplərinə fikir verirsizsə, əgər hər sual üçün müxtəlif cavab variantları və tiplər uyğundur. Məsələn, burada iki cavabı seçə bildim, amma burada ikinci cavabı seçəndə birinci cavab ə, çıxır. Məsələn, bunu çoxu qarışdırır. Əgər ə, ümumiyyətlə informatika aləmində belədir. Əgər checkbox ə, kvadratsa, yəni dörd künclüdsə, o zaman orada bir neçə cavab seçilə bilər. Yox, əgər o dörd künc değil, dairə şəklindədirsə, o zaman orada hökmən bir cavab seçilməlidir. Bu şəkildə də küyizlərimizi hazırladıq və indi isə nəyinmək lazımdır? Bəzi arxa pərdə tənzimləmələri ilə tanış olmaq lazımdır. Burada fikir verin 3 nöktəmiz var. Həmin 3 nöytdən içərisində bəzi deməli variantlar təklif olunur. Burda make a copy var. Make a copy çox vacib bir bənddir. Təsəvvür eləyin ki, siz bütün e, siniflər üçün ya da siz 7, 8, 9-cu siniflər üçün eyni başlıqlı bir forma hazırlayırsınız. Və bu formanın içərisində sadəcə cüzi bir dəyişikliklər olacaq. Bu zaman da make a copy deyirsiz, bunun bir kopyasını çıxardırsınız. Baxın, burda copy deyir. Folder papqalar var burda cülbəcür. Hansısa bir papkanın içərisinə yerləşdirə bilərsiniz həmin kopyanı. Və burda da Copy of quiz, quizin kopyası, OK dediyimiz zaman və quiz formasının kopyası çıxır. Baxın, artıq bu həmin o quiz formasının kopyasıdır. Çünki adına yazılıb ki, copy of quiz. Bu şəkildə bir neçə kopiya da ardıcıl olaraq çıxarda bilərsiz formun kopyalarını. Onun üstü də aşağıda remove to trash, bunu sila bilərsiniz. Məsələn, yalnız elə yerindəcə siləyək. Aha ünsilmədik. Bir dəqiqə mən bunu təzədən silim. Hı. Bu şəkildə onu mən artıq təmizlədim və sildim. İndi isə daxil olaq formalarımızdan birinə təkrar. Burdan bəzi məsələlərə daha baxaq. Ə, sonra burada check profile link əldə edə bilərsiz. Profile link nədir? Doldurulmadan əvvəlki linkdir. Yəni doldurulmadan əvvəl Bu forum ya da bu quiz necə görünür? Bunu bu şəkildə görə bilərsiniz. Bunla deməli bu göz işarəsinin arasında çox ciddi fərq var. Göz işarəsi odur ki, burada bölmələri bir-bir özünüz doldurursunuz. Yəni bu bir növ previewdu. Burada isə profile link odur ki, ümumiyyətlə bütün e, quizə özünüz təzədən baxa bilərsiniz. Hani mənim profile deyim. Bax burada. Bu şəkildə bu profile dolanda siz bütün suallara izazə almaqla və ya almamaqla hamısını görə bilirsiz. Bu da bu ikisinin fərqidir. İndi isə gəlin ə, davam edəyəm həmin üç nöqtə ilə. Ondan sonra burada print var, quiz-i çap eləyə bilərsiniz. Az öncə göstərdiyim kimi başqa əməkdaşlar əlavə eləyə bilərsiniz birgə redaktə üçün. Ə, script editor maraqlı deyil, addition-larda maraqlı deyil. Bunlara heç toxunmasaz yaxşıdır. Bir də burada preference var. Burada preference də oldu ki, ə, deməli collect email address bunu buradan aktivləşdirə bilərsiz. Şagirdlərdən email toplayırsınız. Yenə deyirəm məsləhət deyil çünki çoxunda gmail olmur. Və həmçinin question make questions required sualların hamısını e, belə deyək də vacib et. Məsələn bu nə deməkdir? Fikir şey verim burada hər bir sualın altında required var idi. Mən bunları bir-bir deyək dey ki, aktivləşdirirdim da misal üçün. Amma bura daxil olduğum zaman buradan preference-in içərisində make questions required vurduğum zaman save olur və bütün deməli sualların altındakı required boxları artıq fikir verin. Bu şəkildə açıq olur. Yəni bunlardan bağlı olan qaldı mı? Qal qalır, bəli. Onda deməli bu funksiyanın daha başqa bir e, deməli işi var. Bir də ona baxaq. Deməli make questions required sualları e, tələb edilən et, biz də onu etdik. Ə e, dəyişdirmədi. Deməli default quiz e, point value. Burada ise bütün quiz'in balını hansı bir bala limitleyebilirsiniz. Mesela ben burada bütün balı 100'e limitledim. Save dedim. Bütün quiz'in balı 100 bala köklendi. Ve bu zaman artık her suala ne bal vereceğine sistem özü karar verir. Fikir verirsinizse burada maksimum balı 100'e çəkilədiyim üçün əgər mənim suallara verdiyim bal 100-ü aşsa, o mənə bu barədə xəbərdarlıq etməlidir. Düzdür, başıma gəlməyib, yəni yalan deməyəcəm, o xəbərdarlıq eləyirmi etmirmi? Amma ümumiyyətlə sualları 100 bala köçürmək variantı var. Və ya, ümumiyyətlə istəsəniz lap 1000-ə də köçürə bilərsiniz. Bu artıq sizin öz seçiminizdir. Beləli şlə düşünürəm ki, Google Form haqqında ə, deməli olduğumuz hər şeyi dedik və burada başqa bir Məsələ qalmadı. Bir də bu formu star eləyə bilərsiniz. Bu forma diqqət çəkə bilərsiniz bir növ. Başqa da bir şey yoxdu. Beləliklə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çağlarda görüşənə qədər deyirəm. Hələlik.